Onu görəndən bəri qəlbinə adını qoya bilmədiyi bir his hökmran olmuşdu. Dükanda, yolda üzbəüz gələr, bir-birlərinə utancaq-utancaq başları ilə salam verərdilər. Nə o sevdanın, nə də sevda onun adını bilirdi. Sevda bir gün qəlbinə hakim kəsilmiş, adını heç cürə qoya bilmədiyi hissi xalası qızı ilə bölüşdü. İkinci cümlədən xalası qızı Sevdanın sözünü ağzında qoyaraq dedi. Bu ev başıma xeyir. Qız uşağı sənə ağır ol biraz. Az ingilislərlə işləyən şəhər gədəsinə mi gözün düşüb? Sevgi zat boş şeydir. Ərə gedərsən sevərsən sonra. İki gün sonra qonşu qızı Pəri dedi. Aman ha, şəhər uşaqları gic olurlar. Gövşüb eləyərsən, başına oyun açar. Pəriyə yazıq Sevda ümumiyyətlə heç nə deməmişdi. Axşama xalası əri ilə onlara gəlmişdi. Sevda işdən gəldiyində anasının ona tərs-tərs baxaraq "İçərik, içəz" deməsi ilə böyük zala keçdiyindən sonra ona baxan 15 cüt odlu gözləri gördü. Ayaq üstə siqaret çəkərək əsəbi şəkildə susan atası və "Batdıq biz, batdıq" deyib sızlanan anası Doberman kimi dişlərini qıcıyıb "O cədiyə qan duracaq. Bizim bazımıza sataşmaq nədir görsün?" Əmoğluları "Sən bu qıza pis tərbiyə verirsən, Rəfiqə. Qız uşağı ölər yerində, vaxtın gələndə ər edər. Ta nəslini bilmədiyimiz şofkini şəhər gedələrinə qaş göz eyləməz" deyinən xalası və ən sonda hər kəs gedəndən sonra atasından yediyi şillə. Atası ona bugünəcən çırtma belə vurmamışdı. Gecə ilə rayon bir-birinə qarışdı. Sevdanın əmisi oğlanları şəhərli oğlanı yaxşıca döyüb bıçaqlamışdılar. Oğlan xəstəxanaya, əmoğlular isə polisə düşmüşdü. Balaca rayonda sanki qiyamət qopmuşdu. Camaat polisin xəstəxananın önündə idi. 3-3, 5-5 toplaşaraq "Rasimin qızı da lap oynaq çıxdı. Heyf elə atadan belə qız. Bəlkə də heç o kişidən deyil. Öz aramızdır deyəsən, hamilə də bu şəhərdə gədədən. Ona görə pısaqlayıblarmış əmsi oğlanları." Gecənin yarısı otağında pəncərənin önündə oturaraq səssizcə göz yaşları axıdıb qaranlıq boşluğa baxan Sevda pıçıldadı. "Mən xalam qızına sadəcə hisslərimi danışmışdım. Mən heç onun adını da bilmirəm. Allahım, məni bağışla, günah iş tutdum."